Amerika Birləşmiş Ştatları ilə əməkdaşlıq olmasa, İsrail müharibəni uduzacaq. Bu fikirlə ölkənin Yonet nəşri çıxış edib. Yayılan məlumata görə, rəsmi Təl-Əviv 6 əsas cəbhənin hər birində çıxılmaz vəziyyətə düşüb. Sözü gedən cəbhələri, girovların azad edilməsi, Rəfah şəhərində əməliyyat, müharibədən sonra Qəzza zolağının idarə olunması məsələsi və şimalda müharibə, Səudiyyə Ərəbistanı ilə münasibətlərin normallaşdırılması və İran təhlükəsi kimi məqamlar əhatə edir. Nəşrdə o da bildirilib ki, İsrail ordusunun Qəzza zolağının cənubundakı Rəfah şəhərində əməliyyatı Amerika Birləşmiş Ştatları ilə Təl-Əviv arasında razılıq əldə edilə bilmədiyi üçün ləngiyir. İsrail hökuməti ayaqlarını süründürür. Bu səbəbdən Vaşinqtonla təmaslar dalana dirənib, deyə məqalədə qeyd olunub. Səudiyyə Ərəbistanı ilə münasibətlərin normallaşdırılmasına gəldikdə isə müəllif vurğulayıb ki, İsrailin başnaziri Benyamin Netanyahu'nun Fələstin dövlətinin yaradılması ilə bağlı müzakirədən yayınması danışıqlar prosesini uzadır. Şimaldakı müharibə isə səngimək bilmir. Nəşrdə qeyd edilib ki, İsrail və Hizbullah münaqişənin danışıqlar yolu ilə həllinə üstünlük verirlər. Lakin Qəzza zolağında atəşkəs əldə olunmayana qədər bu mümkün deyil. Buna görə də İsrail Fələstin məsələsində sərt mövqeyindən uzaqlaşmalı və Amerika Birləşmiş Ştatlarının tələblərinə cavab verməlidir. Prezident administrasiyası ilə strateji əməkdaşlıq qurulmadan Təl-Əviv nəinki uzun müddət çıxılmaz vəziyyətdə qalacaq, həm də müharibəni uduzacaq, deyə məlumatda qeyd olunub.